أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين بارئ الخلائق أجمعين ثم الصلاة والسلام على سيدنا ونبينا أبي القاسم المصطفى محمد اللهم صل على محمد وعلى محمد وعلى أهل بيته الطيبين الطاهرين المعصومين واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين. Rivayette var Muzdi, Hammad ibn Amr ve Anas ibn Muhammed nâgleleyler İmam Cafer Sadık aleyhissalatu vesselam'dan ve Oğuz Orcu var öz atasından ve atası öz ceddinden ta yetişey Moğlay Mütteğiyan Ali ibn Abi Talib aleyhissalatu vesselam'dan nâgleleyler ki Peygamber İslam bu günleri bana buyurdu ya Ali اوصیک به وصیت ما حفظتها فلا تزال بخیر. دیسن نصیحت الیم وصیت الیم bir sözlere ki eğer onları saklayasan onlara amel eliyesen hiç vakit hayır senden uzak olmaz. Ya Ali men kezeme gayzen ve huve yagdiru ala imzaih اعقبه الله يوم القيامة امنا و ايمانا يجد تامه. Vasiyet deyilende özünüz bileysiniz mühim sözlere. Onlar için insan isteği onun üstünde çok tacili olsun, ısrarı olsun ki hatmen bu işi göresen vasiyet eli. Buyurun ya Ali, bütün bu vasiyetler hamısı ya Ali sözüyle başlamayı, onunla hitab olayı, ey Ali. Men kezeme gayzen, eğer bir nefer narahat oldu, asabi oldu, kezmeledi, sakladı öz kabağın. Bir mümkündür sana bir söz diye, bir iş göre, birden asabileşeysen, asabileştin, asabli haletinde bir iş görme, bir söz deme. Kezmele. Öz gayzüyü, gazabüyü, narahatçılığı saxla. Eğer biri eliye bildi, öz gayzin, öz gazabin, narahatçılığın, asabi olmağın saxladı. Bundan belə ki eliye bilirdi, gayzinin üstünde bir iş görsün. Yani bir defa bildirdi ki, sen bir iş görürsen, vəli elinden bir şey gelmi. Biri gedib o başta bir iş görürsen, qəzəblənəysən, vəli nə qədər atlanıb düşəsən, bir iş görənməyəcəksən burada onun üçün. Burada xub, qudrətin yoxdur, gücün yoxdur, bir iş görənməzsən. Onu demək yox, bir yerdə ki gücün vardı, eləyə bilərdin, qeyzün üstündə bir iş görəsən. Vəli özünü saxladın. Qəzəblə, qeyzlə işi görmədin. Buyur Allah Ta'ala, qiyamət günü o şəxsə əmniyyət verər, aman verər və iman ona göstərər. İmanının ləzzətin, təmin ona dadızdırar. Ya Ali, mən ləm yoxsən vəsiyyətəhu ində mutih, kanən nəqsən fi muruətih. Əgər istəyirsən, vəsiyyət eləyəsən, hiss eləyəsən ki, ömrün axır günlərdə bir də vəsiyyət hər zaman yaxşıdır, insanın vəsiyyəti olsun, alı var, veri var, borcu var, müəyyən eləsün. Böyle adətən, təbiyyətən, İnsan vaxtı sinniz o şey, hiss edilir ki, deyəsən getməlidir, halı çox yaxşıdır, vəsiyyət elər. Buyurur, vəsiyyətdə yaxşı vəsiyyət elər. Demə filan oğlum, tüm filan yerdə mənə filan sözü dedi, filan şey ona verməyəcəyim. Yox, mənim malım pütübə verin filan evladım, o işi görmə. Yaxşı vəsiyyət elər. Vəsiyyətün həqqlə, ədalətlə olsun. Birine az, birine çox, bu işi görmə. Burey Ali, əgər biri yaxşı vəsiyyət eləmədi ölüm zamanı, bu nəqsidir onun muruətində, onun ədalətində, onun yaxşılığında bir nəqsidir. Necə yaşayışda gərək yaxşı dolanasan,
vasiyette de yaxşı vasiyet elə. Hamının haqqını saxla, haqqın özünə əlindən gələn qədər yetir vasiyetində de. Birine az, birine çox eləmə. Vələm yəmlikə şəfaətə. Dəcəli bir yaxşı vasiyet eləməsən, mənim şəfaətimə qiyamət günü yetişməz. İstəyim, mən ona şəfi olam, yaxşı vasiyet eləsin. Ya Ali afzarul cihad men asbaha la yahummu bi zulm ahadin. İstəyirsən ən böyük cihad biləsən də mənədir, mücahidət nə mənədir? Elə götürüb, qılıç götürüb meydana düşmək ya bir silah götürüb canı qoyasan, o ucuğa gedəsən, yox, bu da yaxşıdır ya yerində əlbəttə. Vəli buyurur afzarul cihad men asbaha la yahummu bi zulm ahad. Ən böyük cihad budur, fəzilətli cihad budur ki, sübh vaxtı yuxudan durdun. Fikrində qoymaya gedin filan kəsin başına nə böyük qoyum, filan kəsə nə zülm eləyim. Fikrindən o keçməsə, istəməyirsən heç kəsə zülm eləyəsən. Bu ən böyük fəzilətli bir cəhətdir. Zəhnində cəmat xeyr olsun, yaxçılıq olsun, zülm zəhnindən keçirmə. Ya Ali şərrun nas mən ba ahirətəhu bi dünya. Ey Ali, ən şər insan, xeyrsiz insan, bizim cədən bədbəx bir insan odur ki, öz dünyasını qabağa sala, ahirətin sata. Dünyasına görə ahirətin sata. Və şərrun min zalik, mən ba ahirətəhu bi dünya qeyri. Bundan da lap şər, bundan da ən bədbəxt bir insan budur ki, öz ahirətin başqasının dünyasına satı. Biri məsələn filan şeyə yetişəcək, daha geçsən filan kəsə belə denən yalanla. Sən niyə yalan deysən, o bir şeyə yetişəcək. Ahirəti, imanı başqasının dünyasına satma. Bu laf ən şər insan, ondan da şər bədbəxt insan o deyil. Ya Ali, mən ləm yəqbiləl uzr min mutənəssilin sadiqən kanə o kazibən ləm yenəl şəfaətdir. Bu da çox gözəl bir əxlaqı bir nəsiyyətdir. Şəhət bir dəfə də demişəm bu sözü. Əgər biri gəldi səndən üzr istədi. Bir iş görüb, bir söz danışıbdı, səni narahat eləyirdi. Digəli deyir ki, bağışla, bilmədim, səhv elədim, xəta elədim, iştiba elədim, bağışla filan sözü dedim, ya filan işi gördüm. Gördüm, gəlib üzr istəyim, üzrün qəbul elə. Yox da məyyət, da səni bağışlamaram, nə oldu? Təzdən başlayıb, sözü təzələmə, yaranı təzdən üstün aşma. Hala bir iştiba eləyib, gəli deyir ki, bağışla da, denən həlal xoşun olsun, Allah bağışlasın, keç üstündən. Əgər biri bağışlamadı, bir adam ki, üzr gətirir, üzr istəyir. Hala sadıqən o qazıbən. Görsən, hərdən məsələn, tərəf üzr gətirir, bax, biləyəsən, üzrü də düz üzrdür, ha. Məsələn, bağışlamırsam, gələcəkdim, fira gələnmədim, məsələn, filan iş qabağa gəldik, belə bir şey yox imiş, ama məli üzrü də gətirirdi, hala bağışlamasana eləyəmədim bu işi görəm. Yalan da bir üzr gətirirsə, elə qəbul elə üzrü. Bir bəhanə də gətirir ki, niyə məsələn eləyəmədim bu işi görəm? Demə də yox, məsələn, mən xəbərim var, sən filan yerdə döyürüydün. De, nə işin var? Gəlib de, üzr istəyəm, eləyənmədim. Denən, Allah bağışlasın, halal xoşun olsun, çox şeylər. Bir hər kəs bu işi görməsə, bir nəfər ki, üzr gətirir, hala bir iş görüb, yaxçılıq eləməyibdir sənin haqqında, sadıqən o qazıdan. Sadıq bir üzr gətirir, ya hətta qazib bir üzr gətirir, bir bəhanə gətirib ki, düzdə deyir, amma üzr istəyir. Əgər bir qəbul eləməsə beləncə bir üzri, Həzrət buyurur, ləm yenəl şəfaəti. Qiyamət günü mənim şəfaətim ona yetişməz. Biri səninə üzr istədi, üzr gətirdi, üzrün qəbul elə, keç. Ya Ali, mən tərəkəl xəmr li qeyrəllah, səqahullah minər rəhiqəl məxtum. Ey Ali, əgər biri içini, çaxırı, şərabi tərk elədi. Qeyri Allah üçün. Allah üçün yox. Əsən qeyri Allah üçün də tərk elədi. Allah Teala qiyamət günü ona rəhiqi məxtum, behiştin ən böyük nimətindən biri ki, rəhiqi məxtumdir, ondan içirlər ona. Həzrət tərdid elə, ya Rasulallah, dedin ki, mən tərəkəl xəmrə li qeyrəllah, Allaha görə yox, başqa şey, hər şeyə görə tərk eləsi xəmri. Həzrət bunu sual elə, niyə dedin li qeyrəllah? Qala Əliyun li qeyrillah. Allaha görə yox. Qala nəm? Bəli, iş Allaha görə də
Allah'a göre tərkələmir. Başqa şeyə görə tərkələyibdir. Əsən doktor deyib sənə zərəri var tərkələyibdir. Öz səlamətini. Həzrət buyurur, nəm. Vəllahi siyanətən linəfsi. Özün qorumaq üçün, öz səlamətini, səhhətin qorumaq üçün bu işi də görsə, tərk eləsə xəmri, Allah beşdə o neməti ona verər. İstəməz Allah'a görə olsun. Yəşkuruhullah ələ dalik. Allah Teala bunun üçün də ona şükür elər. Şakir olar bu əməlindən. Savaf verər bu əməlinə. Hətta Allah'a görə olmaz. Niyə? Bura ya Ali, şaribul xəmr kəabidi və sən... İlləti budur ki, çaxır içən, şərab içən insan abidi və sən kimindir. Büt pərəstiş eləyən, sənəm pərəstiş eləyən dinsiz insanlar, müşrik insanlar kimindir? Ya Ali şaribul xəmr, la yəqbəlullah əzzə və cəl salatəhu ərbəyinə yəvmən. Bir yəcər şərab içsə, Allah Teala 40 gün onun nə qədər namazılsa namazın qəbul eləməz. Fə in matə fil ərbəin, matə kafirən 40 günəyin kimin onun əsəri qalay, əgər bu 40 gün doğursa, elə bil kafir ölübdür. Nə ki, kafir hükmündədir ya? Yəni, istəyə deyək ki, belə uzaqlaşay imandan, belə uzaqlaşay Allahın rəhmətindən. Bir kafir kimin elə bil ölübdür. Ya Ali, kullu muskirin həram. De, ya Ali, fəqət... Şərab, çaxır, içini deməyə, amma hər bir şey ki, insanı kefləndirə, ağlır, zail eləyə. Mümkün deyək, su kimin olmasın. Bir şeydi iyiləysən, bir şeydi nəmidənəm. Ən baxsam, indi çıxır, mənim xəbərim yoxdur. Hər bir şey ki, insanın ağlın zail eləy, ağlın aradan aparı, məst elə insanı, kefləndirə insanı. Həzət buyuruyor, ya Ali, kullu muskirin həram. Bir də eşdim, su deyil, ağa filan, şaxı, çoxu. Adamı məsləli, azı ki, yox, azın işgəli yoxdur. Həzət buyuruyor, və ma əskərə kəsiruhu fəlcor ətu minhu həram. Əgər bir şey çoxu insanı məsləliyəcək, çoxu insanı kefləndirir, bir cür əsi də həramdır. Bu yalan sözdür, qələt sözdür. Cavabını çoxu belə elə, azının problemi yoxdur, yox, az çoxu yoxdur. Əgər bir şey müskür oldu, kefləndirən oldu, azı da həramdır. Ya Ali cüelət zunub kulluha fi beytin və cüelə miftahuha şorbul xəmr. Ya Ali, əgər bütün günahları bir evdə yıxsalar, qapısını onun bağlasalar, o bütün günahların anbarı, günahların xəzinəsi, çamzı oradadır, onun qıfılı, onun kilidi, onun miftahı nəmənədir, nəyinə açılır bütün günahların qapısı? Deyiş, şorbu xəmrədir, çağırışməkdir. Ya Ali, mən ləm təntəfə bədinihi vələ dünya fəla xeyrə ləkəfi mücaləsət. Çox güzəldir, heç bir söz deyəm, fəqət hədisi mənə eləyəm. Elə bil, büyünlərin həzət bizə danışıq. Buri, ya Ali, mən ləm təntəfə bədinihi və dünya. Ey Ali, əgər birinin nə dünya, nə din cəhətindən sənə heç xeyri yetişməyib. Dünya cəhətindən alver yoxundur, sənə xeyri yetişdün. Din cəhətindən bir şey rücəşməy sən ondan. Belə bir insanla mücalisət eləmə, yoldaşlıq eləmə, oturub durma. Bir adamla oturdur, ya dində ondan bir şey öyrənəsən, ya dünyava kar yolsun, faydası yolsun. Fəla xeyrə kəfi mücalisət. Ya Ali, yənbəqi ən yəkunə fəl mümin səmanu xisal. Buyuru, ya Ali, mümində gərə 8 dənə xislət, 8 dənə xüsusiyyət olsun. Görsən də var, hansı deyil? Buri vəqarun indəl həzahiz. Fitnə oldu, çətinlik düşdü. Olay adamın yaşayışında orada özünü itirməsin. Görəsən, birdən bir çətinliyə düşən adam yoldaşını satmaz. Gördü, məsələn, yalandan bir söz desə, özü xəlas olacaq. 5 nəfər, 10 nəfər başqası düşəcəklər çətinlikə. Bu işi görməz. İnsanın viqarı olar. Viqarlı olar, özün saxlar həzahizdə, fitnələrdə, çətinliklərdə. Və səbrun innəl bəla, bir bəla gəldi, bir hadisədir. Allah kəsə görsətməsin, biləxərə, dünyadır, ölüm itimdir. Adamın yoxun adamı birdən görürsən bir hadisədə, bir təsadüfdə, bir ittifaqda, dünyasını dəyişdi. O çətindir, bir bəladir. Həzrət buyuruyor, səbr elər mümin bəladə. Allaha yava söz, yava cür danışmaz. Hər nə Allah veribdir, indi bir şey alıbdir. Öz verdiyin alıbdir, səbr elər. Və şükrun indər rəxa.
hoşluğa düştü, yaxşılığa düştü, kefis azaldı. Şakir olar Allah'ın nimetine. Şükran eləməz. Ve qunuğun bema razaqullah. Allah ne mene ona rizq eləyibdi, ne mene ruzi verir, ona qanı olar. Həris olmaz. Hirsinə dünya dalına düşməz. Qənaətin mənası budur ki, insan çalışmasın. İnsan əlləşməsin. Özünü zəhmətə salmasın. Kəsbində yox bunu demeyin. Qənaət bu sözdür ki, insan hirsi olmasın. Təməyi olmasın. Görürsən, məsələn, bir uşaq sufra açıqdır. Xurayı döşəyiblər. Heç insan, ağıllı insan sıfranın o birisi tərəfində bir şey istəyir götürür. Görür sıfradan xub keçənmi? Gedir dolanı, sıfranın o birisi tərəfindən gedir onu götürür. Sanırım. Vəli bir uşaq nədir olay? Bir uşaq görürsən, gördü sıfranın otanı bir şey, sıfranın içindən gedir, vırır, dağıdır, hər nə şey, ta kesin onu götürürsün. Bu uşaq xislətidir. Qinaat deyiləndə belə bir şeydir. Qanı insan hərisdir. Yəni istəmir hər qiymətə, hər nə cür olubdur, hətmən getsin o istədiyinə yetişsin. Yox. Qanı insan yetişər istədiyinə. Bunda ağıllı yoluna. Hövsələ eləsə, yetişər o təmənnasinə. Bunda düz yoluna. Vırıb, dağıdıb, xarab eləyib, günahı özünü salmaz. Günahsız gedər, yetişər ona. Həcər qinaati olursa. Tələsməsə. Qunuğun bəma rəzəqəhullah əzə və cəl la yəzlimul ədə. Müminin bir xisləti budur, düşməninə də zülm eləməz. Düşməninə də zülm eləməz. Bunu gərək qızırla yazırsan, düşmənə də zülm eləməz. Və la yətəhamələ ələl-əstiqə. Zülm eləməz düşmənə, öz yoldaşlarına da çətinlik verməz. Öz yükün salmaz özgənin boynuna. Kəll olmaz özgəsinin boynuna. Əlindən gəlsə xidmət elər özgələrə. Nəinki minə o birisinin, bu birisinin boynuna onlar ona xidmət eləsinlər. Yox, mümin la yətəhaməl. Təhamül, yəni həml, yəni yük. Yükün salmaz başqasının üstünə. Özü yəlləşər, özü çalışar. Bəlkə eləyə bilər, əgər birinin çətinliyi var, o yükü onun boynundan götürsün. Ona bir kömək eləsin. Bu imanın xislətidir. Bədənəhu minhu fi təəb. Və nasu minhu fi rahə. Özün çətinliyə salar. Vəli cəmaati yox. Deyər qoy cəmaat rahat olsun. Mümkündür həqqi ola. Bir iş görsə özü rahat olacaq. Vəli cəmaat çətinliyə düşəcək. Mömin o işi görməz. Onu görürsən bərfərz. Bir yerdə, bir yer birinin əlində var ki, cəmaatın gəl-get yolu diyorlar. Tüm bu yer bununkidir. Bağlayıb qabağın, haqqıdır bir axara, yer mınınçıdır da, kəsibdir. Cəmat gedir, dolanır, nə qədər ta gəlsin bu tərəfə. Mömin insan o işi görməz. 5 nəfər, 10 nəfər gələ, yalvarırlar, axı, bu yerindən bilməsən bir yol verir bizə. Axı, belə yol gedib dolan, yox. Nə olacaq, məsələn, bir 10 metr yerindən, aşk o, biz rahat gedək, gələk də bura. Mömin insan özürüdür, olsun. Özün zəhmətə salar. Vəli razı olmaz, cəmaat zəhmətdə olsun. Cəmaatın zəhmətin azaldar. Ya Ali, ərbətun la turaddulahum dəvə. De, ya Ali, 4 insan var ki, duaların Allah qəbul elər. Havasın olsun, ha? Onlar dua eləsə, Allah qəbul elər. Biri, imamun adil. Adil bir imam. İmam-ı adilin duası qəbuldur Allah yanında. Və validun levelədih. Valid, ata-ana, öz uşağına dua eləyir. Uşağına ürəkdən dua eləyir, Allah qəbul elər. Və rəculu yədul əxih bi zəhril qeyb. 4-cü adam ki, heç qardaşının xəbəri yoxdur, heç ittilası yoxdur ya, heç xəbəri yoxdur. Vəli bu, cizdində ona dua eləyir. Allahdan onun probleminin həll olmasın, müşkülünün aradan getməsin, rahatçılığını istəyir. Allah onun duasını rədd eləməz. Vəl məzlum, biri də məzlum insandır. Zülüm olunmuş insan. Dua eləsə istəsə Allah, qəbul elə rədd eləməz. Yəğulullah əzzə və cəl və izzəti və cəlali lən təsirən nələk. Məzlum insanın duası, ahi, çox-çox rivayətlərdə var ki, gözət deyil.
Mazlum insanın duasını Allah Teala reddilemez. Niye? De Allah Teala ve izzeti ve celali. Öz izzetime celalim and olsun. La entesirennelek. Senin hatmen nüsret eleyeceğim. Yani zalimden senin hakkı almalıyam. Velo bedehin. Mümkündü zaman çeke. Veli zalim aradan gitmelidi. Ya Ali. Semanetun en uhinu felâ yalumu illa enfusam. De 8 sayfa var. Eğer onlara ihanet oldu. Yava onlarla rəftar olundu. İhanet ile onlarla söhbət olundu. Hürmetin saxlamadılar. Gerek özleri məlamet eləsinler. Yani özü bahis olub. Özü səbəb olub. Ki ihanet olsun. Eləmə bu işi. Kimlerdi? Az-zahibu ilə maidətin ləm yud'a eleyha. Bir yerdə bir qonaqlıq vardı. Maidə, xura. Ola biri ehsan verir. 5 nəfər çağırıbdı. Müəyyən adamları. Sənə deməyibdi. Sən də başı salı başına gidəsən. Bu üçüncü tərəf qeyd edir. Bula, nəyə gəlibsən? Mən ki, səni çağırmamışdım. Niyəcə deyilsən? Vaxtı bir müəyyən adamları çağırıbdı. Bir dəfə umumi çağırılıyıb. Aha, umumiyyətdə elan verilir ki, ehsan varmış. Hər kəs gəlir. Sən də durub gedirsən. Vəli bir dəfə 3 nəfərə, 5 nəfər müəyyən adama deyibdi, filan kəs. Sən də durub bunlarla qoşulub gedirsən. Məlumdur, mümkündür qeydə sənə bir söz deyə, orada da özü məlamət elə. Onu məlamət eləmə. Sonra istəsəydi, sən çağırar da, çağırmayıb getmə də. İkinci, vəl mutəmmiru alə rəbbil beyt. Gedibsən birinə qonaq. Rivayətdə var, yetişdim bir yerə qonaq oldum. Orada bir qul kimin sahibi xane, evin yiyəsi, dedi, ağa, du get orada yandı. Dünə çəş, boş üstə, get yandı. Bu ədəbdəndi. Birinə qonaq oldun, da demə məsələn, niyə buradan durum gedin buraya? De, sən nə iş etmən bir məsləhət verdi, ev bunun için, ağa, get o otaqda yandı, o yerdə yandı. Ya da, ağa, bura yaxşı dur, bu otaqdan gedək filan otaqda oturam. Yox, bana nə olur, buranın nəydi məsələn? O da nə işin var, nəydi? Qonaq, gələk bir qul kimin, sahibi beyt her nemine dedi düzün olsun. Baş üstü dursun işe. Şimdi o yerde. Şimdi biri geldi, əks əməl elədi. Bu gəlibdi. Ev yiyəsinə dey, məsələn, yox. Mənim yerim gədi buradansa. Başlay ona əmri nəh eləməyə. Belə elə, belə eləmə. De, xub, belə bir adam, xub, ihanət olun diyor, ne xub, özüm məlamət eləyə də. Taraf qeydər deyərək, asaq, sən burada qonaqsan bizə də. Axı, sənə nə var, mən biləyəm bu arada gəlir yer salamda. Sən ne deyəsən burada mənim yerim isə? Yaxşıdır ki, insan öz həddin, öz miqdarın, öz əndazəsin, öz qədrin saxlasın da. Bu da işinci. Üçüncü adam. Və talibul xeyri min ədaihi. Biri ki, gedey öz düşmənlərindən istəyir, xeyr ona yetişsin. Düşmənə əlat eləyir məsələ. Sabahları ilə başına bir oyun gəldi, gəlir özün məlamət eləyə. Düşmənə etimad elədin, düşməndən istədin, o xeyr sənə yetirsin. Məlum düşmən sənə xeyr yetirməyəcək. Düşmən işi hoqqabazlıqdır, düşmən işi hilədir. Ki, havasın olsun, bəli düşmənlə gələn müravidən olsun. Nəyə ki deyim, heç iş görməyəsən. Bəli, havasın olsun, xeyr ondan tələb eləmə. Ondan gələk biləsən ki, bu düşmən kimindir. Bir rəqib kimin bir insan, bir hərif kimin sənin qabağında belə deyir ki, gələsənlə bir xeyir yetirəsənə. Bir yəcər, tələbi xeyir. Elə bildir, düşməndən buna xeyir yetişəcək. Etimad eləyin düşmənə. Sabahları başına bir oyun gəldi, özün məlamət eləsin. Düşmən düşməndir də, məlum ki, xeyir verməyəcək sənə. Və talibul fəzi mənən ləam. Bir adam ki, hamı tanı, bu adam əsən, xəsis bir adamdı. Oğudun gələ dələsən, məsələn, bir rub çardasan. Valla sənin problem var, gedibsən, məsələn, filan kəsə yalvarırsan, ağa, olar məsələn. Adam biləysən bu adam, nəyə gedib özü xara biləysən? Bir adamın yanına get ki, fəzlən tanın ey. Nə liamə, ləim bir insandır, pəs bir insandır, dünya pəs bir insandır. Deysun demiş, ona denə ki, eləyə bilsin, iş olmuş da eləyə bilməyə vağa. Hürməti uşaqlar həddə ağa. Böyle ləim bir insan eləyə də bilsə sənə eləməz. Ya əgər bərfərz eləsə, 300 yerdə onu car eləyəcək ki, ağa filan kəsə, mən filan avur da aparacaq. O da gəlir bir getdi, bir ləim bir insandan fəzl istədi, bir yaxçılıq istədi. O gəlir ki, özün məlamət eləyə, sabahları avur getdi sabahları.
Ve dâhilu beyne isneyn fî sirrin lem yudhilâhu fî. Çok güzel de bunlar edepti bizim yaşayışımızda. Her biri özü bir mühim bir dersidir. Bir gece iki nefer sir varlarıdır. Yani birbirleriyle görürsen hasta danışırlar. Kulağının dibinde bir söz değil. Mənası bu deyən istəmiyəm de sən işləsən. İndi sən qulağı götürsən, görüm nə deyil. Özün niyə xarab eləyirsən? Ya məsələn, filanca səndən nə deyildi sən? Sən o istəsəydi, sən biləsən, ki, dəliyə pıçı eləyirdi. Yəni, baxın, bunlar çox zərif bir şeydir ya. Hürməti niyəsindir insan. Niyə özü xarab eləyirsən? Da görürsən, bunlar sirri danışırlar, da istəmiyirlər sən, ki, sən bu sirrin içinə özünü xarab eləmə. Əgər biri özünü istəsən, sağla o sirrin arasına. Özün gələn mədamət ilə. İhanət olacaq. Bu birisi, o birisi qeyd edəcək, deyəcək, o sənə nə var? İstəsən, bir də sən deyərdim, sənə də deyərdim. Niyə bu iş görəyirsən? Bu da biri. Əl-Mustaxifu bis Sultan. Bəli, biri məsələn, qudrətli bir insandır. Güclü bir insandır. Sən gedibsən, məsələn, buna qonaqsan. Ya bir yerdə görəyirsən. Xub, mümkündür, zalim də olsun, olsun. Və ləcə gəldin ona müstəxif oldun. Yəni istədiyin onu cəmaatın içində xar eləyəsən. İstəyəsən ona məsələn büzür deyəsən ki, sındırasan onu. Məlumdur, qayıdıb sən bir söz deyəcək də. Bir sultanlı adam, güclü adam, bir məqamlı bir insan. Biləxərə məqamı var da. Ya gedib donanma ondan, ya dolandın. Görək biləxərə hürmətini sağlayasan da. Sağlamadın sabahları, başa bir oyun gəldi, özü məlamət edir. Yedir ağa, mənim səndən işim yoxdur, filan işim yoxdur. Sək özü girəğa, işin olmasın. Vəli əgər gəlcədün var, əgər müravdə var, onu deyəcər biləxərə. Hər dəlilə görə ondan iş görəysən, görək biləxərə məqamın hürməti sağlayasan. Eləmədün, ihanət oldu sənə. Xudda özü məlamət elə. Vəl calisu fi məclisin leysə ləhu bi əhlin. Bir məclisə ki, əhliyyəti yoxdur. Adam gedə orada əyləşər. Bir yerdə ki, onun yeridir. Görsən, məsələn, bir möhtəşəm bir məclisdir, böyük bir məclisdir. Böyüklər, alimlər, nə bilənəm, çox adamlar gələcədir. Ürf bücürdür ki, məsələn, ehtirümət edirlər də, amma sən biri ki, qonaqdır, məsələn, bir fəzilətli bir insandır, ona bir yer qoyurlar, gəsən, burada əyləş. İndi biri, məsələn, başın salı aşağı, gələ orada əyləşə. Xub, sən daxı, du burada, burada niyə oturubsan? Məlumdur, xub, ihanət olar da, yəni bir yerdə otur ki, o məclis, o oturduğun yer sənlə düz gəlsin. Bizim de öz yerimde oturayım. Başkasının yerinde oturma. Cettin başkasının yerinde otur. Çünkü biri sana bir söz diye ihanet olarsa. Vel muhbilu bil hadis ala men lem yesme meyne. Bir iş görürsen havası alan yerde değil. Başka şeyle başı kaldı. Sen danışıyorsan görürsen hiç sana teveccüh eləmeyin. Hatta görürsen de başı kaldı bir şey. Niye danışıyorsan ondan? Sen danışıyorsan ne deydin? Hala sonra mesela qeyd edeceğim. Özün niyə xarab eləyirsən? Görəyirsən, başı başqa yerə qaldı, söz demə. Düz, qoy başı aydınlaşsın, sonra sözü demə. Bir vaxtı havası yoxdur sən sözü, söz danışmaq, özü xarab elərsən, o işi görmə. Ya Ali, harramallahu cennətə alə kulli fahişin bəzi. Ey Ali, Allah Ta'ala behişti cənnəti haram eləyibdi kimə? O adam ki, fahişdi. Yəni, yava söz danışar. Yaman deyər, yoz deyər özgələrə. Bəzi idi. Yəni, abırsız bir insandı. Həyasız bir insandı. La yubali ma qal və la ma qilələ. Nə deyil, heç ağzının nəcəli deyil. Ya bunun barəsində nə deyil cəmat? Heç vecinə deyir. Hər nə deyilir, deyilir. Heç saymay. Beləmci, həyasız insana Allah-u Teala cənnəti haram eləyibdir. Dili, danışığı, əməli, la ubali idi. Heç nə iş, yaxşı birisinə baxmayın. Ağzına nə gəldi deyin. Fişinə nə gəldi o işi görəyin. Fahiş bir insandır. Föhş, yəni yava söz danışmaq, yava iş görmək. Fahişə də ondan tutulubdur. Fahişə və üçün pis iş görəyin, yava iş görəyin. Bəzi, yəni bədzəban insan, pis danışan insan, dili acı insan ki, nə acı mənə ki, həq sözü deyə, düz sözü yox. Yaman deyin, yoz deyin. Yava sözlər danışın. Allah Teala haram eləyib. Ya Ali tuba lemen tala umru. Ya Ali xoş o adamın halına ki ömrü uzun olsun. Uzun ömür yaxşı bir şeydir. Çünki artıq fürsətimiz olub. Artıq vaxtımız olub dünyada. Özümüzə bir şey qazanaq. Muntaha. Şansı adama və həsona əməli ol.
ömrü uzun ola, əməli yaxşı ola. Yaxşı əməlli insan ömrü uzun olsa, bəxtə ver başına, xoş olma halinə. Ya Ali, la tam zəhfəyə səbəbə havuc. Ali gözətdə çox zərafat, şuxluq eləmə, hər şeyin həddi vardır. Artıq şuhruq eləsün, fəyə səbəb bəhaoc, bəhaon gedər, işıqlığın, nuraniyyətün, azalar, hürmətün, gələr aşağı, vəla təkzib, yalan heç vaxt danışma, fəyə səbə nuruk, Allah velən nur səndən götürülər, kədir olarsan, pis olarsan, yalan danışma, və iyyəkə və xəslətəyin, əzzəcər vəl kəsəl. Gözətdə iki xislətdən çox uzaq ol. Biri zəcərdir, yeni darxmaq. Görsən, sizdən bir iş görəsən, biraz gördün, darıxdın fuğran. Hövsələ eləmədün, boşdaysan işi, bu işi görmə. Hövsələli ol. Zəcər, darıxmağa özü adət vermə. Hövsələn olsun işdə. İş mümkündür bir gün, mümkündür bir ay, zaman istəyə. İstəmə bir aylıq işi, iki gün deyilə qutarasan. Qutarmıyor axı, gələ hövsələ eləyəsən. Biri zəcər, biri də kəsəl. Kəsalət, təmbəllik. Susluq, eləyə bilərə duramasan bir günlər işte. Hələ qalsın sabah durub gedərəm də. Bola bir gün get də niyə sabah sabahsız. Bir gün vaxtı eləyə biləyirsən, bir gün işi bir gün gör də. Həzrət buyuruyor, iyyəkə və xəslətəyn. İki xislətdən çox-çox uzaq ol. Əzzəcər və kəsəl. Biri darıxmaq, biri də kəsalət, tənbəllik, susluq işte. Fə innəkə əzzəcərdir. Niyə? Deyəcər, tez darıxan adam oldun. Ləm təsbir ələ haqqin. Haqqa yetişənməzsən. Hövsələsiz adam, səbirsiz adam, tələsən adam, darıxan adam yetişməz haqqinə. Çün haqq yolunda gerək hövsələ eləyəsən. Və in kəsəldə, əgər kəsalət ilə, susluq olan işləri gördün, onda da ləm təəddi haqqin. Öz gələn haqqin yerinə yetirənməzsən. Darıxmaq ilə, öz haqqindən uzaq düşərsən, kəsalət ilə, başqanın həqqini zayi elərsən. Qərardır filan işlə, filan işi görəsən, düğünləri. Susluq elədin öz sabahları. Mümkündür, sabah midən onun başına bəla gəlsin. Deyibsən, düğün elədən. Kəsil olma, sust olma işində. Gedi şu gör, ciddiyyətin olsun. Ya Ali ilə kolle zəmbin tövbətun illa sualxol. Ey Ali, bütün günahların tövbəsi vardır. İndi tövbə elərsən, qutarar gedərdir, günahdır. Məcər bir günah, o da su-əxu, bədəxlaqlıq. Bədəxlaq insan, görsən ilə bir günah qutardı, başqa günah düşəcək. Çünki əxlaq xarabdır da, uşaq bir söz dedi, başlayacaq bir yaman deyəcək. Xanımı bir söz dedi, məsələn, əlini uzadır, Allah görsətmə, sonra məsələn. Elə hər zaman işdə görəcəksən, başqa bir iş görəcək, bədəxlaq insanın günahı qutarmaz. Çünki bunun bədəxlaqlıq, pis əxlaqı həmişə bunu salar pis yollara. Ya Ali le kulle zembin tövbetun illa su'al khulq. Fe inne sahibahu kulle ma kharaca min zembin dekhala fi zembin. Bir günahdan çıxdı, başqa günaha düşer. Bədəxlaq insan, əxlaqsız insan. Ya Ali, ərbəətun əsra o şeyin uğubətən. Dörd şey var ki, çox tez uğubəti Allah verər, iqab elər, cəzalandırar. Çox tez, dörd şeydir. Rəculun əhsəntə eleyh fə kafəəkə bil ihsan. Belə isə. Biridir sən ona yaxçılıq elədin. Sənin yaxçılığa yamanlıq elədi. Allah belə bir insanın tez boğazından tutar. Tez uğubətini ona göstərər. Və rəculun la təbqi əleyh və huvə yəbqi əleyh. Bir insan ki, sən onun haqqında heç zülm eləməyəsən. Ədalət ilə heç qoymayasan ona bir zəhmət aid olsun. Mümkün de özün zəhmətə salasan, şərihdir məsələn səndən. Vəli sən qoymasan o zəhmətə düşsün. Əgər bir fişar oldu, bir zəhmət oldu, bir sıxıntı oldu, özün təhammül eləyirsən. Bu həddə ona yaxşılıq eləyirsən. Vəli o qaydı sənə bəği eləyir, sənə zülm eləyir. Belə bir insanı Allah Taala tez uğubət elər. Və rəculun ahəddəhu alə əmrin fə vəfeytə ləhu və qədərə bək. Biri ilə qərarlaşdın, söz verdin, söz aldın, bir qərarın üstünə yetişdin, sən vəfa elədin o qərarına. Elədin o əhdü, vəli o qədr elədi. O əməl eləmədi öz əhdinə, sındırdı əhdi. Allah tez onu iqab elər. Və rəculun vəsələ qərabətəhu fəqətəhu. Bir də bir adam ki, öz ərhamı ilə, öz
familleriyle, öz bəstiqanlarıyla, onlar şıbının familleridirlər, buna vabəstədirlər, qom, əqrəbalarıdırlər, bunlarla vəsl edək, gəlik edək, böyle onlar gəlik edilər. Onda Allah çox acıqı gələr. Biri səndən gəlik edilədi, sən də gəlik edilər. Qomdan, əqrəbadan kəsmə. Eləyə bilsin, özün gedəsən, ən savabı var. Ya yox, hala özün gedəmiyorsan, o durdu gəldi sənin evine. Sən də davam et. Sən də ona bir telefon elə, onun bir halını sor. Eləyə bilsin, ged ona baş vur. Kəsmə, əlaqı. Deyəcək, bu işi görsün, biri gəlir, hey istəyir səndən, yox olursun, gəlcə edilərsin, qom əqrəbadır səndən. Vəli sən küsəyirsən onunla, gəlcə edilərməyirsən. Və Allah Teala tez hüqubət elər belə bir insani. Gözətdə. Əudu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad. Allahus-samad. Lam yalid ve lam yulad ve lam yekun lehu kufuven ahad. Sadaqallahu'l-aliyyul azim.